Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal günlük xəbərlərimizi görüşlərinin qarşı alımız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənəmsiz diqqətlər ekranımız olsun. Xitay yana Özbekistan xalqını aldaşqı urundi. Xitay Şərq Türkistanda icra qılıbatqan irqi qırğınçılıq cinayətini yoşuruş üçün Özbekistan Millətlər Din İşləri Tarmaqının məsullarını Şərq Türkistanda ziyarət qıldırğan. Xitay Xalq Torunun xəbər qılışca, Özbekistan Millətlər Din İşləri Tarmaqının məsulları aldınqı ayının axırı Şərq Türkistanda 5 günlük ziyarətdi bolğan. Bu jarayonda ziyarət ömekini Şərq Türkistanın Qızılsu, Qashqar, İli, Ürümçi qatarlıq vilayet şəhərlərdəki bazar, karxana, məscid, mənzir rayonlarını, yəni xalqara cəmiyyətinin közünü boyaş üçün aldın tayyarlanğan uğurlarını ziyarət qıldırğan. Ziyarət ömekigi yana atalmış Şinjan xalqara körgəzmə mərkəzi, terrorluqı qarışdırış və əsəbilikni tügütüş körüşü baş temiliq körgəzməsi körüstülgən. Xəbərdə qeyd qılınışca, Özbekistan Millətlər Münasibəti və Taşqi Dostluq Komitetinin rəisi R. Qurbanov və Din İşləri Komitetinin rəisi S. Taşbayov qatarlıqlar Xitayının yalğan təşviqatıqı mas halda Şinjanda inaq xatircəm ictimai kəybiyyatını, iqtisad və cəmiyyət güllənən tərəqqiyyat kəybiyyatını his qıldıq, dəb bildirləşqan. Xitay yığınqı bir neçə ildən buyan İslam dini və onunqı itiqat qılıbatqan uyğurlarını yoxdış və qırğın qılış üçün münasibətlik atalmış yeni qanunlarını tüzüb çıxıb məcburi icra qılğan idi. Cümlədən 2018-ci ildən 2022-ci ilgəçi bolğan 5 il içində Şərqi Türkistanda İslam dinini xitaycılaşdırış qanunlaşdırılğan bolub, Xitayının məzkur planıqa əsasən Şərqi Türkistanda hazırğa qədər 16 minğa yaqın məscid çəqib etildi yoki buzub etildi. Saqqalğan bir qism məscidlər qavaqxana, çayxana yoki çət əldən gələn ziyarətçilərin gözünü boyaydığan başqa fəaliyyət sorunlarına özgərtildi. Dinğa alaqadar barlıq şərikətlər tuluq çəklənən bolub, xalq İslamdan bütünləy vaz keçişə məcburlandı. Ondan başqa Xitay gayet zor məbləğ səlib səyahət uğurlarını təsis qılıb, səyahət uğurlarını məhəllələrdən ayırıb ötkən bolub, ziyarətçi, səyahətçilər Şərq Türkistanın növbətdəki içinişlik əhvalını bilməyə qalmasdan, faqat səyahət uğurlarını görüb Xitayının yalğan təşviqatını anladı. Türlük ziyarət öməklərimi Xitayının yalğan təşviqatına işəndi yoki maslaşdı. Halbuki Xitayının irqi qırğınçılıq cinayəti izcil davam qılmaqda. Çoğun tipdiki parçı setiş məhsulatlarının məcburi əmgəkə çetişlik ikənləki otturğa çıxdı. Ən yeni tədqiqat nəticəsi görüstülüşcə, çoğun tipdiki parçı setiş məhsulatlarda Şərq Türkistanda məcburi əmgək vasitəsi bilən işləb çıxırılğan paxta hazırqıca məvcud ikən. Birləşmə Xəbər Agentliyi 7 may elan qılğan ən yeni tədqiqatı bayqılışı, bultur Amerika və xalqaradakı parçı satqıcı şirkətlər satqan məhsulatlarının 19%-də Şərqi Türkistanda işləb çıxırılğan paxta mövcud ikən. Gerçi Amerika hökuməti qanun çıxırıb Şərqi Türkistanda işləb çıxırılğan məcburi əmgək məhsulatlarının Amerikaya import qılınışını çəkilgən bolsunmu, amma bu tədqiqat nəticəsi münasibətli qanunlarının Şərqi Türkistandakı məcburi əmgəkni çəkiləşdə ünümü bolmayıvatqanlığını görsətkən. Məzkur tədqiqat nəticəsi Amerikanın yarqatlımı su ambiri və qollanışçan DNA ilmi şirkətləri tərəfindən 7 may elan qılınğan bolub, tədqiqatda izotopluq analiz qılış arqılıq ziraətlərdəki karbon, hidrogen qatarlıq elementlər və onların ösüb yetiliş mühitiga asasən mənbəsi təkşürülgən. Nəticədə məhsulatının coğrafiyelik alahidilik və rayon nöqtəsindən Şərqi Türkistanda işləb çıxırılğanlığı aydınlaşqan. Tədqiqatı çoğun tipdiki parçı satqıçılar və elektronluq soda süpılırda buldur 2-ci aydan bu yıl 3-cü aygıcı setilgan kiyim-keçək və ayaq əvrişkisi analiz qılınğan. Nəticədə sınaq qılınğan 822 xil məhsulatının 19%-də Şərqi Türkistanda işləb çıxırılğan paxtının barlıqı eniqlanğan. Bularının içindəki 57%-ə faqat Amerikanın materialı işiltildi deb xət küç çaplanğan. Bu tədqiqatı sınaqqa qatnaşdırılğan parçı satqıcı şirkətlər və sodigərlər ismi aşkarlanmağan. Ölümalar Birliki təşkilatlarını dini və milli səzgürlük toğırsıda agahlandırdı. Şərqi Türkistan Ölümalar Birliki bayanat elan qılıb, mühacirəti Şərqi Türkistan müstəqillikı üçün xizmət qılıbatqan barlıq təşkilat və qruplarını dini və milli səzgürlük nöqtəsindən agahlandırdı.
Bayanatta aldı bilen Xitay işgaliyeti tarihiden başlap Şarkı Türkistan'da sansızlığan alim, ölüma, ziyali ve mücahitlerinin iğir bedel tölü geldeki, şundaktımı müstakillik yolu da halkını süyündürgüdek vaziyet meydanı kelime geldeki, Xitay'nın yıkınkı 10 yıl mabeynide sistemelik irki kırgıncılık yürgüzüşkü ötkeldeki, şununla mazhalda muhacireteki teşkilatlar ve halkının tırışçallığı neticesi de Şarkı Türkistan davasının halkara alaşkallığı kayıt kılındı. Bayanatta Şarkı Türkistan'daki zulümden hele hem devamlışıvatkanlığı takitlenip kadirlik teşkilat rehberleri, teşkilat mensupleri ve dava yoludaki septaşlar. Hemimiz elhamdülillah musulman. Bizlerinin İslam bilen yuğurulup getken güzel ahlak ve en-enelerimiz var. Bir öydü musibet bolsa, öy ehli uruh tukkallar bilen birlikte kulum koşunlar ve yurt mahalledikilerimi hazı tutuşup berudu. Gep söz ve yürüş duruşlarına dikkat kılıdu. Musibet igilerinin könlünü rencitidigan kılıklardan saklanıdu. Hatta toy merikilerini mi keçiktirudu. Kılgan takdirdimi edep ahlakı riayi kılıdu. Hatta hazıdarının koşunları külk çakçaklarını mı töven avazda kılıdu. Dava yolu muşakkatlik uzun musabilik. Ama ahiretteki mukabati katta uluğ ve şereplik bir yol. Biz bu yolda hizmet kılgınımızda dini edep kaidelerimizge, milli en-ene ve adetlerimizge riaya ve hürmet kılgan asasta elip barayli. Faaliyetlerimizni İslam prinsiplerine dikkat kılgan asasta kılaylı. Çünkü dini ve milli kızılsızlıklar bizlerini birleştirdiğen ve itibaklıkımızı saklaydığan asaslık amillerden hesaplandı. Öz halkımızdan vatan davasıga bolgan ümidini sulaştırdıgan, bizlerge bolgan işençini yoktup koyuşuğa sebep buludugan, teşkilatlar ara münasibetlerge ziyan elip gidiğen türlü gep söz, şerikat ve faaliyetlerden uzak duraylı. Bizlerge histaşlık kılıp atkan başka milletlerinin vatan davayımızdaki samimiyetimizge şübhe bilen karaydıgan bir vaziyetini yaratıp koyuştun uzak duraylı. Ahırda şunu tekitleyimiz ki, vatanımızın müstakillik yolu'da töylengen nurgullığan bedellerini ve azgını bozumu kolgu keltürgen neticelerini özümüzün şahsiyeti, nefsi haişimiz ve havai heveslerimizin kurbanı kılıp etiştin saklanaylı diyenler bayan kılındı. Xitay Amerika bilen Filippin'e narazılık bildirdi. Amerika Deniz Armiyası'nın kuruqlukta jangıl uçı kısmı bilen Filippin Armiyası Xitay Cenobi Deniz'de manevir ötküzgen bolup, Xitay bununla narazılık bildirdi. Xitay Taşkışlar Ministerliğinin bayanatçısı Lin Jian 8 May muhbirlarının Amerika Filippin herbi manevri toğırsızı sorgan sualıgı cevap verip, herkandaq herbi manevrinin 3. tarafki qaritilmaslıqı, ya ki 3. tarafının menfaatigi ziyan yetküzmaslıqı, rayon tınışlıqı ve muqumlıqı buzgunçilik kılmaslıqı kerekliğini, alaqadar devletler denizdeki hukuku dahli taarruz qilish ig'vogarchiligini to'xtatishi, qudrat qo'li qilib qarshilishni to'xtatishi kerakligini da'vo qilgan. Amerika vazining xabarida bildirilishicha, Amerika va Filippin mo'rini mo'riga tirash namliq harbiy manevr o'tkazgan bo'lib, manevrda mavhum dushman urush paroxoti bombardimon qilingan. 8 may o'tkazilgan mazkur manevrga Amerika dengiz armiyasi quruqlikda jang qilguvchi qismi bilan Filippin armiyasi qatnashgan. Manevrda raketa ve zemberek oku bilen denizdeki mevhum düşman uruş paraxoti hücum nişanı kılıngan. Malum buluşça bu manevr Amerika bilen Filippin armiyası otursa da yılda bir kıtım ötküzüldüğün mürünü mürüge tireş birleşme harbi manevr programmasının bir kısım ekken. Manevr del Xitay bilen Filippin arasıda keskin talaş tartış bulup atkan Cenubi denizde ötküzülgen bulup Xitay bu manevrga kattık narazılık bildirmekte. TikTok Amerika hükümeti üstüden sotqa arz qildi. Xitayning TikTok ve ByteDance şirketi başka şirketlerge setip berilishini setilmagan ahvalda cheklendiganligi to'g'risida chiqarilgan qonun sababidan Amerika hükümeti üstüden sotqa arz qildi. Türkiye Avaz Radyosu'nun bugünkü haberde bildirilişçe TikTok ve ByteDance setip beriş kanunundan asasi kanunga xilap ikkenligini ilgari sürüp Amerika hükümeti üstüden paytaxt Washington'daki yuqori sot mahkemesige arz sunğan. TikTok'nun arızlaması da Amerika'da soğudu bilen şüğullanışı üçün setip berilişge buyuruluşunun meyli soğudu karakterlik bolsun ya ki teknikilik ve kanuni cihettin bolsun mümkün emestiki kayıt kılıngan. Prezident Biden bu yıl 24 April Xitay'nın ByteDance şirketinin asası şirketi bolgan TikTok'nı setip beriş, eğer setilmeğen ahvalda çekleşke münasibetlik kanun teklif lahisini tasdiqlagan idi. Mezkur kanunda ByteDance şirketi TikTok'ni 2025 yılı 19 yanvargacha setip buluşqa buyurulgan bolup, aksiçe bolganda TikTok Amerika'daki app detail dükkanlardan çıkarıp etildi iken.
Hürmetli körmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımızı görüşürüz. Aman boğayızlar. Esselamu aleyküm ve rahmetullah.